Kızlar, nihayet vaxt tapdım, məhsulları açdım, düzdüm bura. Deməli, bunlar sifarişdi, bu da sifarişdi, bu da sifarişdi, bu da sifarişdi, bu da sifarişdi. Və bu da şirkətdə mənə hədiyyədir, cizə kremidir. Deməli, bunların hamısını sifariş edib. Mən bu dəfə bu seriyada özümə heç nə. Bu yalnız kızımındı, benim büyük kızımın siparişlerdi. O saçına çok qulluq edir. Ona göre bu böyle yağlar vardı, saç için yağlar vardı. Çok yaxşı edir bu yağlar. Daim indirimde olur bu yağlar. Ve ileo yağımız bizim mühteşem bir yağdır. Qoxusuna yani bayılır. Qoxusu mühteşemdir. Ümumiyyətcə Elio seriyası, Elio şampunları, Elio yağları, Elio saç üçün balzam, maskalar, yəni bu seriyanı, bu brendimizi sizə şiddətlə tövsiyə edirəm. Özünüz də istifadə edindən sonra görəcəksiniz. Saçınızdakı olan quruluqdur, cansızlıqdır, boyadan sonra olan yıpranmalardır və yaxud da ki, nə idi? Keratin, hə, keratin edənlər, nə bilim axı, saçda olan bütün problemləri, yanıqlar, bu möhtəmşəm yağlar onu bərpa edir. Baxın, teksturası necə gözəldir, ən zəngin yağlarımızdan biridir. Yəni, dəyərli yağdır, bu karıbqalardan çıxartmışam. Bu isə SPF 50-dir, günəşdən qorumaq mütləqdir, baxın, SPF 50. Mütləq bunları Türkçən sifariş edib özünə bu hissəni. Deməli, SPF 50 mütləqdir. Hər xanımın evində, əlinin altında mütləq olmalıdır. Tonal kremlərinin altından vurmaq olur. Evin içində olsanız da belə, günəşə çıxmasanız da belə, ultrabənövşə şüalardan hər bir şeydən qoruyur. SPF 50 dərinin qozalmasını ləngidir. Mütləq olmalıdır. Baxın, bu dəsti mən sizə neçə dəfələrlə paylaşmışdım. Deməli, Optimaz seriyamızdan hər hansı bir məhsulu aldıqda, bunlar 40 yaş üstü, qırış üçün, qırış əleyhinə, dəri elastik olmasına. Baxın, məndə də var orada. Mən 2-3 qat alıb bundan əvvəl sifariş etmişdim. Amma indi isə mən orada göz ətrafını almışdım. Ayrıca, amma burada göz ətrafı, baxın, bir xanım da sifariş, göz ətrafı hədiyyə gəlir. Göz ətrafı qırışlar üçün göz ətrafı hədiyyə gəlir, cəmi 10 qəpiyə. İndi hal-hazırda o qədər alan oldu ki, bitibdir. Amma rezerv etmək olur kataloqun sonuna qədər. Rezerv edib gözləyə bilərsiniz, gələndə vurarsınız. Deməli, bu da karafkasındadır. Çıxartmamışam bunu, çıxartmışam göstərmək üçün. Və yaxud da ya zərdab, ya belə krem aldıqda göz ətrafı. Fərqi yoxdur. Optimaz seriyasından qırmızı olmasın, hər dəriyə uyğun olan da vardır. Optimaz seriyasından hər hansı bir məhsul aldıqda göz ətrafı hədiyyə gəlmiş olur. Cəmi 10 qəpik. 10 qəpik də ümumiyyətlə orada sayılmır da. Yəni. Bir xanım krem alıbdır. Yanında baxın, bunu hədiyyə qazanıbdır. Bir xanım da zərdabını alıbdır. Hədiyə qazandı. Hələ ki, kataloq bitməyibdi. Hələ bir neçə gün vardı. Ona görə tələs. Hal-hazırda düzdür. Göz ətrafı hədiyəlik bitibdi. Amma rezerv etmək olar. Yəni, gələndə şirkət verir. Ondan sonra, baxın, məndə də vardı. Bayaq göstərdim. Məndə də bitmək üzərədir deyə mən özümə Novich seriyasından göz ətrafı götürdüm. Dodaqlar üçün. O da növbəti kataloq gələcək. Oy, növbəti dəfə sifarişlərdə gələcək. Baxın, belə şarikov idi, masaj edirsiniz göz ətrafına, tətbiq edirsiniz, sonra masaj edirsiniz, şarikov olması çox yaxşı masaj edir. Ondan sonra qırışların zamanla görəcəksiniz nə qədər azalmasını və kiçilməsini, gözlə belə görünməyəcək qırışlarınız, bu məndə çox düşür. Bu dəstlərin dəst olaraq, yəni həm zərdabı, məndə olduğu kimi, həm göz ətrafı, həm gecə gündüz kremi 100 manatdan yuxarıdır katalı qiyməti. Amma bəzən şirkət belə aksiyalar edir və yararlamaq olur. Ona görə də tələsin. Sonra diş pastalarıdır. Daim mən paylaşdığım üçün istifadə edənlər 2-2 artıq 2-2 sifariş edirlər. O qədər yararını görürlər ki, 2-2 sifariş edilir. Hətta o gün bir xanım mənə dedi ki, dişlərimdəki dəyişimə inana bilmirəm.
Ağarmasından əlavə də burada 8 növ qulluq necə yazılıbsa elə də mən onların nəticəsini görürəm. Ərf deyə bir şey qalmayıb dişlərində, karies azalıbdır, yəni o dərəcədə. Və Optimas'dan olan krem, gündüz kremidir. Gündüz kremini sifariş etdilər, yanda da bunu qazandılar. Gündüz kremi tam baxın bu işarə tam vegan tam natural olduğunu onsuz da bizim məhsulumuz hamısı bitki tərkiblidir. Yəni daha çox bitki tərkiblidir və qırışları getdikcə azaldır, dərini çox elastik edir. Və tenderkiyalar belə sadəsi vardı. Baxın məndə var da göstərəcəm sizə. Baxın belə rəngli olanlar tərkibində bir neçə damcı yağlar vardı, əlavə edilmiş, hansı ki nane yağı kimi, baxın nar yağı kimi, bir çox yağların biri var belə sadəsi, ya bunun içində olduğu kimi sifarişdir, deyə açmırım. Bunun içində olduğu kimi sadə, bir də var ki, bu batonçiklərdə bu cür sadələri də olur. Y vitamini ilə zəngin və mumla zəngindir. Mən dırnaqlarımın sizə dedim də artıq dırnaqlarımı əcil edirdim deyə. Yəni baya bir müalicə almış oldular dırnaqlarım geylakdan sonra. Yəni bu çox funksionaldır. Yəni yenə də deyirəm, bir çox problemli dərini sağaldır. Göz ətrafı qırışlara da istifadə etmək olar. Dirsəklərdəki olan o bilirsiniz də dirsəkdə olan dabanda olan çatlar, qurumuş, dəri necə olursa, yanıqlar oldu, yanıqlardan sonra göynəmələr, ondan sonra yaralandısa, çox tərkibindəki Y vitamininə mum edir, nə edirsə. Ona görə mütləq bunlardan sifariş edin endirimdə olanda, hal-hazırda 3 manata bizə gələn qiymətlə gəlir, yəni mənə gələn qiymətlə 3 manata gəlir. Burada fərqli hansı yağ tərkibində istəyirsiniz olsun, o cür vardı. Bir neçə rəngi olan vardı, sadəsi də vardı. Belə istifadə edin. Burada biz işıqlama zəifdir deyə baxın. Sizə işıq da qoşmuşam. Bu seriyə dediğim kimi özümə heç nə almamışam. Sadəcə qızım alıbdır. Qızımın aldıqlarını istifadə edib mən də vururam arada saçlarıma. Bunu mütləq sifariş edin qızlar. Mütləq bunu bu seriyanın hər şeyini sifariş edin. Hər bir şeyin kimi mağazası vardı öz mağazasından, kimi mağazası yoxdursa mənə yazsın bütün Eleon seriyasını istifadə edin. Sonra onsuz da ki mənə təşəkkür edirsiniz ki baxın sifarişlər daim. Və bunu unutdum. Qol altı aktivi çox tərləyənlər üçün bu rəngi tövsiyə edirəm. Əslində burada işıq düşür, mavi görsənir, yaşıldır. Niyə belə görsənir? Nəysə ki, yaşıldır. Yaşıl qapaqlı və göy qapaqlı olanlar çox tərləyənlər üçün idealdır. Aktivellər qol altına freş edir və dəriyi zədələmir. Sonra belə məndə olan isə boz qapaqlı, ağ-qara paltarlara ləkə buraxmır. Ondan sonra unuduram. Deməli, hal-hazırda bu indiki kataloqda bunlar çox endirimdədir. Unutmuşam bizə necə gəlir. Deyəsən 4-5 manata gəlir, amma öz dəyər qiyməti 9-a yaxındır. Deyəsən 19 manatdır. Ona görə də mütləq sərfəli alışları bu kataloqdan etməyə başlayın. Öz şəxsi mağazanızdan və yaxud da ki mənim mağazamdan. Qohumlara, tanışlara, sosial şəbəkədən yazanlara, sifariş edənlərə hamısına məhsula xeyirli olsun. Təşəkkür edirəm mənim mağazamı seçdiyiniz üçün və yaxud da kiməsə mağaza açmışamsa, qeydiyyatdan keçirmişəmsə, öz mağazanına alışlar edirlərsə, hamının sağlıqla, xeyrin cürəsiz. Hamıya bu cür danışasınız ki, insanlar düzgün məhsul istifadə etsinlər. Təşəkkür hamınıza. Qızlar, baxın, bu yağların özəlliyi nədir? Burada yazılı hot görürsüz, yəni qaynar isti. Bunu qaynar bir suyun içində saxlayırsınız. Sonra bu qızır. Qızandan sonra burada belə burulur, açılır və saça tətbiq olunur. Türkən bunları çox sifariş edir. Mən heç istifadə etməmişim bundan. Amma Türkən saçına vurur. Mən bunlardan istifadə edirəm. Badam yağımız var. Sonra Heyrik seriyasından olan yağımız var. Mən onlardan istifadə edirəm saçıma. Amma bundan heç vurmamışam. Türkandan biraz alıp vuracağım. Görüm nədir sonra sizə deyərəm.
Alacağım Türkan'dan bu dəfə istifadə edəcəm. Nəticəsini sizə deyəcəm.